Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakı Ağır Cinayetler Məhkəməsinin hakimi Mirzə Xankişiyev koronavirusa yoluxub. Bir az Qafqaz Info'ya istinadən xəbər verir ki, bu səbəbdən hakimin icraatında olan işler təxirə salınıb. Həmçinin onun yer aldığı digər məhkəmə tərkiblərinin işi də təxirə düşüb. Müğənni Vəfa Şərifova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, müğənni Instagram hesabında yeni fotolarını paylaşıb. Fotoda Vəfanın qızı da yer alıb. Onun paylaşımı izleyicilerin marağına səbəb olub.